Biz de üçüncüden zerbenim. Ovus'u yerine getirecek. Cermi meydan çasında, Gebelen Cermi meydan çasında 5 Qarabağlı futbolcu görürük. Ötürmə gəlir. Başla zərbə və top qapıları gol. Maksim Medvedev hesabı açır Gebelen'e 1-0. Qarabağ dərhal oyunun əvvəlində artıq 6-cı dəqiqədə üstünlüyü qazanır. Ümumi hesab artıq 4-1'e bərabər olur. Dərhal sürətlə başladı oyuna Qarabağ. Və demək olar ki, ilk hücumundaca qazandığı künc zərbəsini qola çevirdi və hesabda önə çıxdı. Qurban Qurbanov sevinmir, təmkinli şəkildə reaksiya verdi, sakit şəkildə reaksiya verdi. Bu isə qolun təkrarıdır. Anar Nəzirov burada topa toxunsa da, çox çalışsa da bu zərbəni dəf edə bilmədi və Maksim Medvedev özünün deyə bilərik ki, xoşladığı tərzdə baş zərbəsi ilə fərqləndi. Bu qol mənə Apoel ilə səfər qarşılaşmasında Medvedev vurduğu qolu xatırlatdı. Ötən mövsümdən söhbət gedir. Maksim Medvedev. Ovusu Kvabena. Sağ cinaha doğru ötürmə. Toral Bayramov. Öndə Rüfət Əhmədov var. Toral. Toral cərmə meydançısına yaxınlaşır. Ötürməsi cərmə meydançısının mərkəzində. Burada Abdullah Zubir ilə Anar Nəzirov toqquşdular. Və hakimdə göstərir qapıdan zərbə. Yoxsa yox, penalti nöqtəsində göstərir Məli Ağayev. Bəli, bəli, penalti nöqtəsində göstərdi Əliyar Ağayev. Onun fikrinə görə məsələr Nəzirov qaydanı pozmuşdu. Abdullah Zübirə qarşı hər ikisi hal-hazırda ağrılar içində yerdə qalıb. Əliyar Ağayevin qərarı penaltidir. Təkrara baxmaq çox maraqlı olar. Nə Anar, nə də ki Abdullah hələ ki ayağa qalxa bilməyib. Bax, gəlin baxaq təkrara. Ötürmə gəlir, Abdullah Zübirə offsayt yoxdur. İtan Şafiyyəcim özünü topa çatdırmır və nəticədə Zubir ilə Anar Nəzirov toqquşurlar. Abdullah Zubir topa çata bilməsə də burada onun qarşısını ayığı ilə məhz Anar Nəzirov kəsdi və hakim Əliyar Ağayevin fikrinə görə bu qayda pozuntusudur, məhz belə bir qiymət verdi. Əliyar Ağayev bu epizoda düzdür. Top artıq Zubirin üstündən aşıb keçmişdi. Onun o topu qapıya göndərmə artıq şansı yox idi Anar Nəzirovla toqquşanda. Amma Əliyar Ağayev Anar Nəzirovun belə topa gelməsini qayda pozuntusu kimi hər bir halda dəyərləndirdi. Məncə mübahisə açıq bir epizoddur. Amma yenə də Əliyar Ağayeva inanaq, bizim beynəlxalq dərəcəli hakimimiz deyə Avropada çox məsuliyyətli oyunlara, Avrokubokun qrup mərhələsinin oyunlarını İdarə edən hakimdir. O, hər halda bizdən yaxşı bilər. Əliyar Ağayev səsləndi. Patrik Andrade yaxınlaşır və hesabı 2-0 edir. Patrik Andrade özünə məxsus qol sevinci ilə Qəbələn qapısından vurulan ikinci qolu qeyd edir və Qarabağın 2-10 nəticəsinə görə ümumi hesabda üstünlüyü artıq 4 topa bərabərdir. 5-1 ümumi hesab. Qalan 45 dəqiqə ərzində, yəni ikinci hissədə Qəbələ nə az, nə çox. Düz 5 qol vurmalıdır ki, növbəti mərhələyə adlaya bilsin. Bir daha gəlin, qayda pozuntusu qeydə alınan epizodu izləyək. Və penaltinin özünü təkrar edəm. Çox inamlı şəkildə Patrik qeyd etmək lazımdır ki, bu penalti zərbəsini yerinə yetirdi. Və budur ikisə başa çatır Əli Ağayevin final fiti. Təxminən 12-13 dəqiqədən sonra ikinci hissədə yenidən görüşək. Hələlik. Tural Bayramov məhz hücuma keçir və taktikası dəyişir Qarabağın. 3-5-2 buna deyə bilərik. Futuralın ötürməsi cərmə meydançasına. Mahir Emləri zərbə Patrik Andrade'dan və gol! Patrik Andrade! Adını yenidən tabloya yazdırır. Özünü ikinci, komandasının üçüncü qoluna imza atır. Qarabağın 6 nömrəsi. Patrik Andrade günün qəhrəmanı dərəki. Dərlan Əhmədli. Qapısına doğru, onun qapısına doğru indirilən ilk zərbə qolla başa çatdı oyuna. Biz daxil oldu deyə bilərik Dərlan Əhmədli. Dərhal
gol gördü. Top gördü öz kapısında. Andrade ise iyi de özünü sus terzde. Saltolarında bu gol qeyd etdi. Yani baha Mahir Emre'nin gol oturması ve Andrade dəqiq zərbəsi. Maxim Medvedev'in 1-1, Patrik Andrade'nin 2 gol vurduğu bu oyunda. Hələ ki 1 gol oturması ne? Avuzu Kvabena, digərini ise Mahir Emre'li edib.